Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 2-si saat 13.55-dən 17.00-adək Vedi rayonunun ərazisində və Basarkeçe rayonunun Zərkənd kəndləri ərazisində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikası Sədərək rayonunun Heydarabad yaşayış məntəqəsi və Kəlbəcər rayonunun yuxarı ayrım kəndi istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Cavab atəşi ilə qarşı tərəf susdurulub.